Kanala hoş gelmişsiniz. Yeniliklerden haberdar olmak için kanala abone olmayı unutmayın. İndi ise habere geçek. Haberler.com bildirir ki, Türkiye Müdafiye Nazirliği Bahar Qalxanı Hərəkət Bölgəsində tədarik konvoyuna edilən raketli hücumda bir əskərin şəhid olduğunu, 4 əskərin isə yaralandığını açıqlamışdı. Müdafiye Nazirliği Bahar Qalxanı Hərəkət Bölgəsində 10 mayda tədarik konvoyuna hücum olunduğunu bildirdi. Nazirlik tərəfindən edilən açıqlamada Bahar Qalxanı Hərəkət Bölgəsində 10 may 2021 tarixində tədarik konvoyuna edilən raketli hücumda bir qəhrəman əskərimiz şəhid olmuş, 4 qəhrəman əskərimiz işə yaralanmış və dərhal xəstəxanaya yerləşdirilmişdi. Hücumdan sonra bilinən hədəflər atəş altına alınmışdı. Qəhrəman şəhidimizə Allahdan rəhmət ailəsinə və Türk Silahlı Qüvvələrimizə başsağlığı və səbr, yaralılarımıza da şəfa diləyirik deyildi.